Bu şiiri Göyçə mahalının Qanlı kəndinin sakini Sərhəd xidmətində həkim Loğman işləyən Abbasov Vasif Məclum oğluna həsr edirəm. Sərhəd xidmətində bir Loğman kimi hər kəsin qeydinə qalıbdı Vasif. Özünün xeyrxah əməlləri ilə xalqdan ənamını alıbdı Vasif. Haqqın arxalanır, ədalətlidir. Vətənə, torpağa sədaqətlidir. Poladdan möhkəmdir, dəyanətlidir. Adını tarixə salıbdı Vasif. Vətənsiz yaşamaq olsa da çətin, heç vaxt əyilməyib durubdur mətin. Ürəkdə çəkərək göyçə həsrətin, bəzən bulud kimi dolubdu Vasif. Geniş ürəyi var, istiqanlıdır. Vətən sevgisindən həyəcanlıdır. Mahalı göyçədir, kəndi qanlıdır. Əsl bir qəhrəman olubdu Vasif. Əsl bir qəhrəman olubdu Vasif.